Azərbaycanın xalq artisti Yalçın Rızazadə vəfat edib. Biqaz xəbər verir ki, bu barədə Azivision Aza müğənninin oğlu Mətin Rızazadə məlumat verib. O bildirib ki, atası uzun sürən xəstəlikdən sonra bugün dünyasını dəyişib. Xatırladaq ki, Yalçın Rızazadə 31 dekabr 1946-cı ildə Lənkəran rayonunda Ziyarə ailəsində doğulub. Sevilən sənətçi 1979-cu ildə əməkdar artist, 2000-ci ildə xalq artisti adına layiq görülüb. Allah rəhmət eləsin.